Yumurta kendi yumurtasıdır. Bəli, kendi yumurtasıdır. Öz təzədir. 100%? Nəsə oxşamır ha. Yox, qardaş, öz həyətimin yumurtasıdır. Neçədir? 30 qəpik. 30 qəpik? Yox, hala. 50 qəpik. Ucuz elə. Bu nə qiymətdir? Valla, baha deyorum. Ən ucuz mən satıram. Eybi yox, 25 qəpikdən götür günə. Qardaş, asla bütün günü çöldə oturursan, heç kim səndən almır da. Çox sağ ol deyən ki, gəlib bunu səndən almaq istəyirəm. 2 manat verirəm, 10 dənə verərsən. Verirsənsə ver, vermirsənsə çıxıb gedirəm. Yox, yox, gelmə. Onsa sift eləməmişəm. Gəl apar. Sağ ol, xoşun olsun. 10 dənə, hə? 10 dənə. Biraz tez yığ da, vaxtım yoxdur. Axışsın. Buş olsun, qardaş. Çox sağ ol. Allah uzunca bərəkət versin. Baha deyil, bura. Sən qiymətlərə baxma. Ürəyin nə istəyir, götür. Tamam. Bəs sənə götürəcəksən? Mən düşünürəm, bir dənə steak götürüm özümə, kartofla. Mən də steak götürürüm. Götür. Sonra dessert də götürəm. Buyurun, hesabınız. Sağ ol, qardaş. Bir dəqiqə göstərin, qardaş. Ha? 120 manat. Qardaş, 150 manat üstü qalsın. Çox sağ ol. Allah razı olsun. Aa! Bilmar, gəl bir dənə bura. Salam, dayı. Salam kızım. Necəsiz? Çox sağ olun, yaxşı olun. Siz necəsiz? Çox sağ olun. Mənə 10 dənə yumurta verərdiniz də, zəhmət olmasa. Başca kızım, başca. Başca qızlar olsun. Hər şey qaydasındadır inşallah. İnşallah, yaxşı. Çox şükür. Yaxşıdır. Alver falan necədir? Yaxşıdır, şükür Allah. Yaxşı olsun. Şikayətçi deyiləm. Allah bərəkət versin. Amin, amin. Allah bərəkət versin inşallah. Buyur ana, 10 dənə. Hoş olsun. Buyurun, 3 manat. Çox sağ olun, özünüzə müğayyət olun. Sağ olun, sağ olun. Ayda, İlmar, çox yazığım gəlir o kişiyə. Bütün gün orada oturur, 3-5 manat pul qazanmaq üçün. Nəyisə satır ki, özünü dolandırsın. Ailəsi də atıb gedib yazığı. Ürəyim ağrıyır. Yaxşı, İlmar, çox sağ ol bugünə görə. Burada mən özüm gedərəm. Yaxşı, çox sağ ol. Sabah görüşərik inşallah. Görüşərik. Dayı, salam. Salam. Bağışlayın mən. Mən sizinlə bugün çox köbü danışdım. Üzr istəyirəm. Olan şeydir. Amma bir şərtlə. Bundan sonra ancaq yumurtanı məndən alırsan. Yaxşı. Söz verirəm. Çox sağ ol. Sağ ol.